Salam dostlar, Ayvazoğlu TV efirdə sizinlə mən Şahəddin İlxan Maylıoğlu. Xoş gördük, necəsiz, nə var, nə yox. Bəli dostlar, bugünkü mövzumuz dəyişmir. Yenə eynidir. Heydər Əlizm, yəni Heydərizm və onun varisi İlham Əliyev və onun bandasından danışacağıq dostlar yenə. Yəni İlham Əliyevin Azərbaycanda deyək ki, bu 20 illik hakimiyyətində eləmədiyi, görmədiyi şərəfsizlik yoxdur. Təkcə İlhamın yox. Elə arvadı Mehribanın da, uşaqlarının da, yəni ətrafında olan qohum əqraba məmurların da hər cür şərəfsizlik əllərindən desən gəlir. Və söhbətə istəyərdim elə yəni İlham Əliyevin çıxışı ilə, yəni İlham Əliyev yalan danışmağı özünə müqəddəs bir iş seçib və ancaq şərəfsiz və ləyaqətsiz adamlar belə danışa bilər. Hansı ki öz evini sığortalayıb, gedir sığorta şirkətindən uzun demək prosesdən sonra pulunu alır, əgər ala bilsə və ondan sonra o pulla özü üçün yeni ev tikir. Yəni aylarla, bəlkə də illərlə yəni vətəndaş öz məişət problemini həll edə bilmir. Azərbaycanda nələr baş verir? Dərhal bütün dövlət qurumları səfərbər olunur, dövlət maliyyə vəsait ayırır və dövlət xətti ilə evini itirmiş vətəndaşa ev tikilir. Yəni, hansı başqa ölkədə bu var? Bunu deməklə mən sadəcə olaraq yəni, övmək istəmirəm, həqiqətləri demək istəyirəm. Dövlət-vətəndaş münasibətləri sağlam zəmində qurulub. Azərbaycan vətəndaşı bilir ki, ən ağır vəziyyətdə Azərbaycan dövləti onun yanında olacaq. Dövlət isə tam əmindir ki, vətəndaş hər zaman dövlətin arxasında olacaq. Bəli, bu dünən həmən İlham Əliyevin o fikri təsdiq elədi ki, xalq İlham Əliyevin arxasındadır. İlham Əliyev də xalqın variantının başqa cür təsdiqidir. Və əslində belədirmi dostlar? Bugün təbii ki, təhsildən danışacağıq, amma mən istərdim bu İlham Əliyevin məhz bu şərəfsizliyinə də bir ayaq verək. Baxın, deyir ki, sığortalanmış ev, ümumiyyətlə, əziz dostlar, əgər sən Avropada istənilən şey sığorta ilə bağlıdır. Yəni, sığortan varsa, sən sərbəst yaşaya bilərsən, heç bir narahatçılığın yoxdur və bəli, tamamilə doğrudur. Bugün Azərbaycanda onlarla sığorta şirkətləri var, paşa evlərinin adından bağlı və bunlar hər cür şərəfsizliyi, hər cür dələduzluğu yapırlar həmən o sığorta pulunu verməmək üçün. Və bu deyir ki, amma bu başqa ölkələrdə əgər ala bilsəm sığortadan filandan, amma Azərbaycanda deyir necədir? Yalansının ata-batasını öyrənən. Deməli, hələ, bilmirəm, sizin yadınızdadır, o Qax tərəfdə bir təbii fəlakət sel, sular gəlib bir neçə evləri zadə aparmışdı, evləri yararsız hala salmışdı, yadınızdadırsa. Ondan hələ haqqını ala bilməyən, evinə yardım ala bilməyən, evinin tikilməsində yardım ala bilməyən insanlar var. Bu da deyir ki, bütün hökumət, məmurlar səfərbər olunurlar. İlham Əliyevin dediyini deyirəm. Həmən o, deyək ki, zərər dəymiş kəndin və yaxud da evin edirlər, sənədləşdirirlər və nə qədər deyək ki, ona pul ayrılmalıdır. Məsələn, 10 manat ayrılmalıdırsa yazırlar 100 manat ayrıldı və o canavar leşin üstünə tökülən kimi o canavarlar leşimir. O leş yiyənlərin adı neydə yadımdan çıxdı. O çaqqalların leşin üstə daraşan kimi. Daraşırlar o pulun üstündə, öz aralarında dağıdırlar. Evi bərbat hala düşmüş adam da qalır belə. Bu son hadisələrdə yadınızdadırsa da, bu yağışlarla bağlı olan məsələlərdə İlham Əliyev nə dedi? Dedi, heç kimi dövlətdən yardım istəməsin, sığortalayardı evini. 500 minə yaxın sənədsiz ev var. Bu şərəfsiz həmən o evlərin sənədlərini vermir ki, özəlləşdirmə sənədlərini vermir ki, bu adamlar evlərini sığortalasınlar və rahat yaşasınlar.
Bilirsiniz. Məsələ budur. Ona görə ki, İlham Əliyev həmin o 500 min evin sahiblərini qorxu altında yaşatmaq üçün və hər dəfə də özü bir balaca dara düşəndə yalandan deyək ki, sənədsiz evlərin sənədləşdirilməsi haqqında moizələr oxuyan bu şərəfsiz görün bizə nə deyir. Özü də hətta utanmadan, deyə təbii məsələdir, müsahibə zamanı jurnalistlərə, mən bilmirəm, bu müsahibə deyəsən Azərbaycan televiziyalarının şərəfsizlərinə verdiyi müsahibə, təbii məsələdir. Orada suallar hamısı proqramlaşdırılmış şəkildə olur. Yəni, məsələ budur. Görün, 400 evin, dostlar, 400. İndi hələ bu, təsəvvür edin, əgər bu hələ o vaxtdan qanunsuz tikilən evlərin saxlanmış olsaydı, yəni deyək ki, sənədsiz ev tikilmək olmaz. Bugün də həmən şəkildə davam edir. Məsələn, deyək, icra da falan da deyir, pulunu ver, ged evini tiksək, sənədləri sonra sənədləşdirərik. Təsəvvür edin. Sonra da çevrilir problemə. Məsələn, deyək ki, sənin istədiyin pulu vermir, ev tikilib, sənədin, evin pulunu istəyir ki, yəni get filan qədər gətir, sənin evinə sənəd verək. O da baxır ki, qazancı mayasını yeyir, gətirmir, ev qalır sənədsiz. Hətta təkcə şəxsi həyət evləri yox, hətta böyük binaların da bugün deyək ki, Xırdalanda, Bakının müxtəlif rayonlarında onlarla evlər var ki, bugün onların sənədləri verilməyib ki, onlar öz evlərini özəlləşdirsinlər və sığortalasınlar. Amma bu İlhamın təsəvvür eləyin. Birbaşa baxır kameraya və insanların gözünün içinə və deyir, Azərbaycanda baş verir. Azərbaycanda deyir, təsəvvür eləyin. Həmən, deyək ki, ev, bir hadisə baş verən kimi məmurlar, yəni dövlət və dövlətin məmurları yığışırlar, həmən vətəndaşın evini filanını tikirlər. Bu sözü demək üçün gərək nə qədər şərəfsiz, nə qədər şərəfsizin namussuz olasın.